Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ümid Babək Operating Company əməliyyat şirkətinin Azərbaycan Respublikasındakı filialı tərəfindən Xəzər dənizinin Azərbaycan sektorunda aparılan ərazi kəşfiyyatı zamanı suyun 60 metrədək dərinliyində naməlum obyektlər aşkar edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Dənizin keçmiş SSR dövründə tral gəmilər birləşmələrinin poligonu kimi istifadə edilən akvatoriyasına cəlb olunan hərbi dəniz qüvvələrinin aidiyyatı üzrə gəmiləri və ixtisaslaşdırılmış mütəxəssisləri tərəfindən keçirilən baxış zamanı aşkarlanmış obyekt Obyektlərin keçmiş SSR dövründə minalanma standartlarına tam əməl edilmədən suya atılmış 6 ədəd böyük gəmi minası olması müəyyən edilib. Aşkarlanan minaların cari ilin mayın 9-undan etibarən hava şəraitindən asılı olaraq təhlükəsizlik tədbirlərinə əməl edilməklə digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə zərərsizləşdirilməsi və axtarış tədbirlərinin davam etdirilməsi planlaşdırılır. Minaların aşkarlandığı ərazi təhlükəsizlik məqsədi ilə gəmi sürücülüyü üçün müvəqqəti bağlanılıb. Xəzər dənizinin Azərbaycan sektorunda ki təyinatlı işlər adi qaydada davam etdirilir deyə Nazirlikdən bildirilir. Ötən gün bəzi kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə Qərb Ərazi Baş Gömrük İdarəsinin Gürcüstanla sərhəddə yerləşən Mazımçay Gömrük Postunda yük nəqliyyat vasitələrinin sıxlığı ilə bağlı yanlış informasiyalar yayımlanıb. Belə ki, yayılan informasiyalarda sıxlığın gömrük orqanlarının yaratdığı süni maneələr nəticəsində yarandığı iddia olunur. Qeyd edək ki, ölkəmizin ixrac və tranzit imkanlarının Azərbaycandan keçən nəqliyyat dəhlizlərinin cəlbediciliyinin artırılması üçün Prezident İlham Əliyevin rəhbərliyi ilə bir sıra irimiqyaslı layihələr həyata keçirilir. Bu istiqamətdə atılan addımlar çərçivəsində gömrük sərhəd keçid məntəqələrinin buraxılış qabiliyyəti də xeyli yüksəldilib. Gömrük keçid məntəqələrində əsaslı yenidən qurma işləri aparılıb, müasir infrastruktur qurulub. Hazırda Gürcüstan və Rusiya Federasiyası ilə sərhəddə yerləşən gömrük keçid məntəqələrinin potensialı, buraxılış qabiliyyəti mövcud və daha artıq nəqliyyat axınlarını idarə etməyə imkan verir. Dövlət Gömrük Komitəsi bildirir ki, sıxlıqların yaranmasına səbəb ölkəmizdən tranzit keçən yük nəqliyyat vasitələrinin sayının son aylarda kəskin sürətdə artması ilə əlaqədardır. Belə ki, hazırda Gürcüstanla sərhəddə yerləşən iki gömrük keçid məntəqəsi vasitəsilə gün ərzində minə qədər nəqliyyat vasitəsinin keçidini təmin etmək mümkündür. Bu da ölkə ərazisinə tranzit gömrük proseduru altında daxil olan yük nəqliyyat vasitələrinin sərhəd keçmə prosedurlarını asan və sürətli şəkildə həyata keçirməyə imkan verir. Lakin Azərbaycandan keçən yük nəqliyyat vasitələri daha sonra Gürcüstan və Türkiyə Respublikası üzərindən müəyyən olunan marşrutla hərəkət edirlər və bu ölkələr artan nəqliyyat axınının qəbulunda müəyyən çətinliklərlə üzləşirlər. Belə ki, hazırda Gürcüstan-Türkiyə sərhəddindəki gömrük keçid məntəqələrinin qarşısında Türkiyəyə daxil olmaq istəyən avtomobillərin sıxlığı yaranıb. Hazırda hər iki ölkənin müvafiq qurumları ilə danışıqlar aparılır və yaxın günlərdə bu problem həllini tapacaq. Gömrük orqanlarının sərhəd keçmə prosesində süni maneələr yaratması ilə bağlı irəli sürülən hər hansı fakta söykənməyən əsassız iddialar isə məsuliyyətsizliyin və qərəzli mövqeyinin təzahürüdür. Biz bir addımda geri çəkilməyəcəyik. Bunu Ukrayna prezidenti Vladimir Zelenski jurnalistlərə açıqlamasında deyib. İndi müharibənin yeni mərhələsi başlayıb. Bəzi ərazilərdə dayanıb texnikanın gəlməsini gözləyirik ki, irəli gedək. Ona görə də geri çəkilməyəcəyik. Müharibəni dayandırmaq üçün əvvəlcə bəzi addımları atmaq lazımdır. Ondan sonra isə diplomatiya gündəmə gələcək. Biz Rusiyanın irəliləyişinə mane olduq. İkinci mərhələ isə Rusiya ordusunu ölkəmizdən çıxarmaqdır deyə Zelenski söyləyib. Dövlət başçısı vurğulayıb ki, üçüncü mərhələ ərazi bütövlüyünün bərpası olacaq. İrəvanın mərkəzində xarici diplomatların nahar etdiyi restoran bir müddət millət vəkili Hayk Mamicaniyanın rəhbərliyi etdiyi müxalifətçilər tərəfindən mühasirəyə alınıb. Bu aksiya yerli portallarda canlı yayımlanıb. İndi bizə dedilər ki, bu restoranda Avropa İttifaqı səfiri Andrea Viktorin və müxtəlif üzv dövlətlərin səfirləri nahar edirlər. Əlbəttə ki, onlara nuş olsun, amma məgər onlar Ermənistandakı vəziyyəti görmürlər? Etirazçılarla polisin necə davrandığını, onları hansı üsullarla saxladıqlarını görmürlər? Ölkəmizdə
demokratiyanın başına gətirilənlərə diqqət etmirlərmi? Deyə Mamicaniyanın bu sözlərindən sonra bəzi etirazçılar restorana girmək istəsə də polis qarşılarını kəsib. Bir neçə dəqiqə sonra müxalifətçilər paytaxtın mərkəzində yürüşə davam ediblər. Qeyd edək ki, müxalifət İrəvanın mərkəzindəki Fransa meydanında böyük miting təşkil etməyə hazırlaşır. Demək olar ki, eyni vaxtda Respublikanın başnaziri Nikol Paşinyan Fransa meydanının yaxınlığında yerləşən parlamentdə çıxış edəcək. Bununla bağlı polis parlament ətrafında təhlükəsizlik tədbirlərini gücləndirir. Rusiya xarabalığa çevrilmiş Mariupolda mayın 9-unda parad keçirməyə hazırlaşır. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi məlumat yayıb. Bunun üçün Rusiya Prezident Administrasiyası rəhbərinin birinci muavini Sergey Kriyenko şəhərə gəlib. Donetskdə bu il bayram keçirilməyəcək. Ona görə təntənənin Mariupolda baş tutması planlaşdırılır. Buna görə də şəhərin mərkəzi küçələrini dağıntılardan, meydlərdən və partlamamış sursatlardan təmizləyirlər. Geniş miqyaslı təbliğat davam edir deyə Baş Kəşfiyyat İdarəsindən bildirilib. Həmçinin vurğulanıb ki, Kremlin təbliğatçısı, telejurnalist Vladimir Solovyov və Donetskin rəhbəri Denis Pushilin də Mariupola gəliblər. Xatırladaq ki, Ukrayna kəşfiyyatının məlumatına görə Rusiya ölkədə xüsusi əməliyyatı sentyabr ayına qədər davam etdirməyi planlaşdırır. Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun skandal antisemit çıxışından sonra İsrail Ukraynaya silah tədarükünə başlaya bilər. Bunu üçüncü ölkə vasitəsilə də həyata keçirmək mümkündür. Ukrayna mediasına istinadla xəbər verir ki, bu barədə Ukrayna Prezidenti aparat rəhbərinin müşaviri Aleksey Arestoviç Rusiyanın hüquq müdafiəçisi Mark Veigin'ə müsahibəsində danışıb. Arestoviç İsrailin əlində NATO və Amerika Birləşmiş Ştatlarının verə bilmədiyi silahların olduğunu söyləyib. Biz bunu Qarabağ müharibəsində də gördük. Həmin silahlar Azərbaycan uğurla tətbiq elədi. Məsələn, Harop kamikadze dronları, tank əleyhinə uzaq vuran və operatora trayektoriyanı, habelə hədəfi dəyişdirmə imkanı verən spike sistemlərinin adını çəkə bilərik. Qarabağda onların nələr edə bildiyini hər kəs görüb deyə Ukrayna rəsmisi qeyd edib. Xüsusi hərbi əməliyyat zamanı Rusiya ordusu Lugansk və Donetsk-Xalq Respublikalarının bölmələri ilə birlikdə bu iki respublikanın əraziləri üzərində nəzarəti genişləndirir. Publikaza istinadla xəbər verir ki, bunu Rusiyanın müdafiə naziri Sergey Shoigu bildirib. Rusiya Federasiyasının silahlı qüvvələri xüsusi hərbi əməliyyatı davam etdirir. Hazırda Rusiya ordusunun bölmələri Lugansk-Xalq Respublikası və Donetsk-Xalq Respublikası ərazilərinə nəzarəti genişləndirir. Eyni zamanda Rusiya hərbçiləri mülki əhalinin müdafiəsi üçün kompleks tədbirlər görür deyə Shoigu əlavə edib. O, Mariupolun Rus qoşunlarının nəzarəti altında olduğunu vurğulayıb. Azov dənizinin ən böyük sənaye və nəqliyyat qovşağı olan Mariupol tam nəzarətimizdədir. Ali Baş Komandanın göstərişinə uyğun olaraq Azovstal zavodunun sənaye zonasında yerləşən silahlıları mühasirəyə alınıb. Onlara dinç sakinləri azad etmək və silahlarını yerə qoymaq barədə dəfələrlə təkliflər verilib. İnsanların həyatını xilas etmək və beynəlxalq hüquqa uyğun olaraq layiqli rəftara təminat veririk. Biz bu cəhdləri davam etdiririk deyə o vurğulayıb. Rusiya Müdafiə Naziri bildirib ki, Ukrayna silahlı qüvvələri üçün göndərilən silah və sursatın olduğu NATO vasitələri məhv ediləcək. Amerika Birləşmiş Ştatları və onun NATO müttəfiqləri Ukraynaya silah göndərməkdə davam edirlər. Qeyd edim ki, Şimali Atlantika Alyansının Ukrayna silahlı qüvvələrinin ehtiyacları üçün ölkə ərazisinə silah və sursatla gələn istənilən nəqliyyat vasitəsi tərəfimizdən məhv hədəbi hesab olunur, deyə o vurğulayıb. İran Ali Məhkəməsinin qərarı ilə İsrailin xarici kəşfiyyatına cəsusluqda ittiham olunan İran və İsveç vətəndaşı, əslən Azərbaycan türkü Əhməd Rıza Cəlali mayın 21-nə dək edam ediləcək. Bu barədə məlumatı İSNA yayıb. Qeyd olunub ki, Ali Məhkəmə Əhməd Rıza Cəlalinin İsrailin xeyrinə cəsusluq etdiyi üçün barəsində çıxarılan edam hökmünü təsdiqləyib. Bildirilib ki, hökm mayın 21-nə dək icra olunacaq. Məlumata görə, onun İranın nüvə proqramı ilə bağlı İsrailə ötürdüyü məxfi informasiyalar nəticəsində İranlı iki nüvə alimi öldürülüb. Onlardan biri İranın aparıcı nüvə fiziki Möhsün Fəxrizadədir. Qeyd edək ki, Güney Azərbaycandan olan alim Əhməd Rıza Cəlali 2016-cı ilin may ayında Tehran Universitetinin dəvəti ilə İrana səfəri zamanı saxlanılıb. O, İsrailin xeyrinə cəsusluq ittihamı ilə həbs edilib. Daha sonra 2017-ci ildə məhkəmə alimi edama məhkum edib. Qərar daha sonra İran Ali Məhkəməsi tərəfindən də təsdiq edilib.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mayın 5-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin səhər bəzi yerlərdə duman olacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Cənub-şərq küləyi axşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 11-14, gündüz 19-22 dərəcə, Bakıda gecə 12-14, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunundan 755 mm civə sütununa enəcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimal var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 20-25 dərəcə, dağlarda gecə 2-6, gündüz 7-12 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.